Şalan, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugün sizlərə hazırlaması asan, yup-yumşaq, dadlı, ləzzətli mayalı xəmirdən kətə hazırlayıram. Xəmri yoğurmaq üçün bizə 200 milli ilıq süd lazımdır. İlıq südün üzərinə biz 10 qram, yəni 1 xörək qaşıq quru maya əlavə edirik. Ümumilikdə xəmir üçün bizə 130 qram şəkər tozu lazımdır. Bu da 200 milli stəkan ölçüsü ilə stəkandan 2 barmaq əski, yəni 2 barmaq aşağı şəkər tozu eləyir. Şəkər tozundan 1 xörək qaşığını əlavə edirik mayanın üzərinə. Ümumilikdə götürdüyümüz undan da 3 xörək qaşığı əlavə edirik və bunları yaxşı-yaxşı qarışdırıb, üzərin bir çay dəsmalı ilə örtüb 10-15 dəqiqə saxlayırıq ki, mayamız aktivləşsin. Bir də mütləq bu xəmir üçün lazım olan ərzaqlar hamısı çalışın ki, ev temperaturunda olsunlar, soyuq olmasınlar. Mayamız 10-15 dəqiqə aktivləşdikdən sonra, yəni bir qədər şişir, qalxır və bura ev temperaturunda olan 2 ədəd ağlı sarılı yumurta əlavə edirik. Qalan şəkər tozumuzun hamısını üzərinə əlavə edirik. Bura 100 milli, yəni yarım stəkan bitki yağı olaraq qarğıdal yağından istifadə etdim. Qarğıdal yağını əlavə edib, bir paket şəkərli vanil, çay qaşığının ucunda duz, 250 qram da xama əlavə edirəm. Xamanı bu reseptdə qatıqla da əvəz edə bilərsiniz. Amma qatıqdan istifadə etsəz, ola bilər ki, un hardasa bir yarım stəkan sizlərdə artıq işlənə bilər. Çünki bildiyiniz kimi qatıq biraz duru halda olur, ona görə unun miqdarı biraz dəyişə bilər. Və bunları hamısını yaxşıca qarışdırırıq. Bunları yaxşı-yaxşı qarışdırdıqdan sonra bura 100 qramda ev temperaturunda tam yumuşalmış kərə yağı və ya margarin əlavə edirik. Vacib deyil ki, kərə yağı olsun. Yəni, kərə yağı olmasa, kərə yağını margarin yağı ilə də əvəz edə bilərsiniz. Çalışın ki, yağ mütləq ev temperaturunda tam yumuşalmış olsun ki, belə qarışdırdıqda rahatlıqla həll olsun. Və yumuşalmış 100 qram yağımızı da əlavə edib yaxşıca qarışdırdıqdan sonra ən axırda isə hissə isə unumuzu əlavə edərək yumşaq, əllə yapışmayan xəmir yoğururuq. Bu xəmir üçün mən ümumilikdə 930 qram un istifadə etdim. 930 qram un da hər zaman videolarımda istifadə etdiyim 200 milli stəkan ölçüsü ilə 7 stəkandan 2 xörək qaşığı artıq un eləyir. Unu mütləq hissə isə əlavə edin, çünki unların növündən asılı olaraq artıq və ya əski işlənə bilər. Onu qeyd edim ki, xəmir çox yumuşaq bir xəmir olur, həddindən artıq yup-yumşaq bir xəmir olur. Eyni zamanda da yağlı xəmir olduğu üçün qətiyyən ələ yapışmır. Zəhmətə dəyər verən dəyərli izləyicilərimdən çox xahiş edirəm ki, saniyənizi ayırıb, elə bu dəqiqə yuxarıda gördüyünüz bəyən düyməsinə toxunaraq videomuzu bəyənməyi unutmayın. Əgər bəyənirsinizsə, mütləq yaxınlarınızla da paylaşın. Baxın, xəmirimiz gördüyünüz kimi çox yumuşaq bir xəmir olmasına baxmayaraq qətiyyən əlimə yapışmır. Və xəmirin üzərini örtüb 1 saatlıq xəmirimi mayalanmağa qoyuram. Və bu müddətdə də mən içlik hazırlayıram. İçlik olaraq umac içliyidir, adi kətə içliyindən istifadə edirik. Mən burada videoda içliyi biraz artıq hazırlamışam, çünki İravan kətəsi də hazırlayacağam ona görə, amma sizlər üçün ərzaqların miqdarını dəqiqliklə açıqlama bölümündə qeyd edəcəm və burada da qeyd edirəm. Demək, 2 stəkan undur, 260 qram un, 1 stəkan, yəni 200 qram şəkər tozudur, 1 paket şəkərli vanildir və 100 qram yumuşalmış və ya ərinmiş kərə yağından istifadə edirik. Yağı həm əridə edə bilərsiniz, həm də yumuşalmış, tam yumuşalmış halda istifadə edə bilərsiniz. Umac içliyimi də hazırlayıb qoyuram bir kənarda qalsın və budur. Bir saat keçdi, xəmirim çox gözəl mayalandı. Havalar isti olduğu üçün xəmir daha da tez mayalanır. Xəmirimi götürürəm və eyni bərabərdə olmaqla 3 yerə bölürəm. Xəmir yumşaq xəmir olmasına baxmayaraq gördüyünüz kimi qətiyyən yapışmır, ona görə də undan istifadə etmirəm. Və bunları kündəliyirəm. Kündələdikdən sonra üzərlərini örtüb çox yox bir 10 dəqiqə gözlədirəm. İstəsəniz, sizlər bu xəmri 4 kündəyə də bölə bilərsiniz. Yəni, 2-2 olmaqla 2 listə hazırlaya bilərsiniz. Biraz listiniz kiçik ölçüdə olsa, amma mən 40 cm iri bir listin içərisində hazırladığım üçün 3 kündəyə böldüm və üçünü də üst-üstə qoyaraq içlik səpdim və bu cür hazırladım. Yapışmaması üçün də yağlı kağız sərdim listimizin içərisində. Yağlı kağızınız olmasa, sadəcə yağlayın, biraz da un səpin və bu cür etsəniz yapışmayacaq. Və yenə də qeyd edirəm, mənim listim iri 40 cm-lik, yəni diametri 40 cm olan listi bunun içərisində hazırlayıram. İlk olaraq
ilk gündəmizi yaydım. Yayarkən də gördüyünüz kimi qətiyyən undan istifadə etmirəm. Biraz elə yaydım, biraz əlimlə açdım. Çox rahatlıqla yaymaq, açmaq olur xəmiri, çünki yumşaq bir xəmirdir. Və üzərinə biraz əlavə edirəm içliyimizdən. Hər tərəfinə eyni bərabərdə olmaqla əlimlə yayıram. Və keçirəm digər ikinci kündəmizi yaymağa. Baxın, kündəmizi yayarkən alt hissəsindən başlayıram yaymağa. Əlimlə bir qədər açdıqdan sonra biraz da oxlovla yayıb və listimizə yerləşdirirəm. Hazırlanması çox asandır, çox bərəkətli bir kətələr alınır və yumuşaq, günlərlə qalsa belə yumşaq pambıq kimi çox dadlı bir kətə alınır bu reseplə. Baxın, ikinci kündən də üzərinə yerləşdirirəm və kənarlarını biraz bərk edirəm. Və üzərinə yenə də umacdan səpirəm. Əgər umac içliyini sevmirsinizsə, onda məsələn burada umacın əvəzinə sizlər qoz ləpəsi ilə şəkər tozunu, yəni biraz da hil əlavə edə bilərsiniz, yəni paxlava içliyindən istifadə edə bilərsiniz. İkinci yuxanı da üzərindən içliyi səpdikdən sonra son üçüncü yuxanı yayıb bunu da üzərinə yerləşdirirəm. Kənarlarını hamısını dartaraq birləşdirirəm və kənar hissələrini alt hissəyə gətirirəm ki, bişərkən o kənar hissələr açılmasınlar. Baxın, beləcə kənar hissələrini alt hissəyə gətirirəm. Üzərində əlimlə biraz belə hamarlayıram. Və bunu düzəltdikdən sonra üzərinə bir salafan çəkirəm. Çox yox, saata baxıram, 15 dəqiqə gözlədirəm. 15 dəqiqə listin içərisində gözlətdikdən sonra üzərini açıram. Baxın, hava isti olduğu üçün görürsünüz necə gözəl qabarıb şişib. Ona görə çox gözlətməyə ehtiyac yoxdur. 15 dəqiqə yetərlidir. 15 dəqiqədən sonra adi bıçaq vasitəsilə və ya kətə kəsən fiqurla belə kəsə bilərsiniz. İri ölçüdə də kəsə bilərsiniz. Mən biraz kiçik ölçülərdə kəsdim. Baxın, hər bir kəsdiyim hissəni yenə də ortadan iki hissəyə bölürəm. Və beləcə bunları kəsdim və artıq sobamı da yandırmışam. Mən konveksiya rejimində 170 dərəcədə bişirdim. 40-45 dəqiqə müddətində. Konveksiyasız adi sobalarda isə 180 dərəcədə bişirə bilərsiniz. Üzərinə çəkmək üçün bir yumurta sarısına bir çay qaşığı süd əlavə edib qarışdırıram. Üzərinə çəkirəm. Südün əvəzinə bitki yağından da istifadə edə bilərsiniz. Və biraz da küncütlə qara çörək otu qarışımı üzərinə səpib. Öncədən sidilmiş sobamıza yerləşdirirəm. Sobada da pişərkən çox qəşəng şir qalxır, qıpqırmızı xına kimi qızarır. Baxın, belə yup-yumuşaq alınır. Üzərini örtmürəm. Sobadan çıxardan kimi üzərinin biraz parlaq olması üçün biraz da üzərinə kəryağı çəkə bilərsiniz. Sobadan çıxardan kimi mütləq tam soyumasını gözləyin. Yəni, isti-isti qətiyyən kəsməyin. Tam soyduqdan sonra artıq kəsib nuş edə bilərsiniz. Bir də ki, 40-45 dəqiqə müddətində mütləq pişirin. Yəni, sobadan tez çıxarmayın. Çünki 3 qatlıdır. İçərisinin yaxşı bişməyi üçün xəmir qalmamağı üçün mütləq 40-45 dəqiqə müddətində bişirməyiniz lazımdır. Baxın, burada iç görünüşündə sizlərə göstərirəm ki, mənim bişirdiyim qətiyyən yəni içərisi xəmir qalmayıb, çox gözəl bişib. Mütləq yəni bişərkən öz sobanıza uyğun dərəcəni ayarlayın. 40-45 dəqiqədən tez sobadan çıxartmayın. Yenə də qeyd edirəm, əgər biraz nazik çıxmağını istəsəz və ya listiniz biraz kiçik ölçüdə olsa, onda kündələri 4 hissəyə bölərək 2 listə bişirə bilərsiniz. Hazırlayan hər kəsə nuş olsun, göz haqqınızı halal edin, videonu bəyənib, yaxınlarınızla paylaşmağı, bir kəlmə olsa belə şərh yazmağı unutmayın. Sağ olun, salamat qalın.